Salam, əziz Elmirə Amlaş kanalının izləyiciləri. Hər vaxtınız xeyr olsun. Bugün biz Mərdəkanda, tam yaşayışlı ərazidə, 4 fəsil yaşamaq üçün olan ərazidən sizləri salamlayıram. Mərdəkan Makaronlu Fabrikin küçəsi, Xəzər Marketin qarşısı, şəhərə və mərkəzi yola yaxın bir ərazidə, Şaurma 1-ə, Xəzər Marketə, Akses Banka, yaxın bir ərazidə Makaronlu Fabrikin dalanlarının birində 9 sotun içərisində inşa edilmiş 240 kvadrat 4 otaqlı bir evin təqdimatını edəcəm. Evimizin ümumi giriş qapısı, bir maşınlı üstü bağlı yanları açıq qaraj, yanında piyada keçid qapısı, yaşıllıq zonası, yaşıllıq zonamız bununla bitmir. Çünki evimiz 9 sotun içərisində inşa olunur. Sizlərdən çox xahiş edirəm. Təqdimatımızı izləyin. Evin arxasında sizlərə təqdim edəcəm. Həyətdə baş tərəfində şəlaləsi olan 5 metrənin 8 metriyə olan filtrli hovuz, yaşıllıq zonası, bura bizim qonaq otağımızdır. Qonaq otağımızın qarşısı teras, veranda. Hansı ki, qonaq otağının pəncərələri də sıyrılma pəncərələrdir, birbaşa bura çarşı var. Evimizin ümumi giriş qapısıdır. 5 daş üstündə evimiz hündürdə inşa olunub. Dəyərli izləyicilərimiz, bura bizim evimizin giriş hissəsidir. Ümumi giriş qapısıdır. Bura isə bizim mətbəx otağının qarşısıdır. Pəncərə indi buradan baxacağım. Əgər açılacaqsa bunu da göstərim sizlərə. Sonra evin içərisindən təqdim edəcəm. Baxın, bura bütöv olaraq sıyrılma pəncərə mətbəxin giriş-çıxış hissəsidir. Bunu bağlayayım, keçək evimizin arxasına. Gəl. Biz buradan keçirik evimizin arxa hissəsinə. Mətbəx otağına keçid buradan da var. İçəridən bağlıdır, içəridən sizlərə təqdim edəcəm. Oturmaq üçün, istirahat eləmək üçün zonalar. Evimizin arxa hissəsində həyət üçün nəzərdə tutulmuş yayqış mətbəxi qonaq evi. Baxın, bu qonaq evidir. Döşəməsi isti döşəmələrlə təmir olunub. Bura isə evimizin arxasıdır. Böyük, geniş qonaq evi və yaxud da söhbətgah kimi istifadə etmək olar. İçərisi tam olaraq dolu deyil, boş görsəni, amma inşallah kim alacaqsa içərisini dolduranda çox qəşəng görünəcək. Döşəmə, isti döşəmə, daxilində kababxana, dolablar altında, yan tərəfi hamısı xəttlər çəkilib inşallah soba və su hövzəsi çəkilər. Onun daxilində isə həyət üçün nəzərdə tutulmuş sanitar qovşağı var. Bütün pəncərələr, hamısı sıyrılma pəncərələr də axıra qədər 1-2-3 açılır, tam bağlanır. Bura isə həyətimizin arxa hissəsi, yaşıllıq zonası çox gözəl bir ərazidir. Dekorativ ağaclar əkilib, güllü çiçəkli ərazidir, tam mərkəzdə üstü bağlı deyil, yanları da açıq yelləncək, yayda oturmaq üçün, istirahat eləmək üçün bir guşədir bura. Burada buna yaxın hovuz olmadığı üçün gələcəkdə kim istəsə bura. Az da olsa, çox yox, çox çünki buranı boğar, az da olsa meyvə ağacı əkmək olar, əlavə olaraq gül çiçək əkib, gözəllikdə oturub dincəlmək olar. Çox gözəl bir ərazidir. Sakit Makaronlu Fabrikin küçəsi, hər tərəfində yaşayış var. Bu qapılar isə birbaşa yataq otaqlarından çıxışdır, arxa hissəyə, biri oradadır, biri də burada, daxilində inşallah sizlərə təqdim edəcəm. İndi isə keçək evimizin daxilində. Ya Allah, keçək evimizin daxilinə. Evimiz çox hündür, tavana malik olan, təmirə malik olan bir evdir. Dəhlizdə idi. Dəhlizdən keçən kimi sağ tərəfdə bir yataq otağı, qonaq otağı, mənən üzbəz ümumi sanitar qovşağı, bir yataq otağı, üçüncü yataq otağı və sol tərəfimizdə mətbəx otağı inşa edilir. Tam mərkəzdə belə bir dolab var. Düz tavana qədər üzü aynalı dolabdır. Pal-paltar asma üçün nəzərdə tutulub, divarın içərisindədir. Dəyərli izləyicilərim, mən girən kimi həyətə evin içərisində sol tərəfdən başlayacağım. Birinci mətbəx otağından. Bura bizim mətbəx otağımızdır. Geniş, böyük bir mətbəx otağı inşa olunub. Bir daha söyləyirəm, bütün evin döşəməsi, hamısı isti döşəmə ilə təmir olunub.
mətbəx otağımızda mətbəx mebeli yığılıb, aksesuarlar qoyulmuyor. İnşallah ev sahibi və yaxud da yeni müştəri alıb qoyar qiymətlə razılaşmaq şərti ilə. Qiymətimiz isə bugünkü gündə 495 min manat start başlanğıc qiymətlə müştərilərimizə təklif olunur ev sahibi tərəfindən. Bu, birinci yataq otağı. Yataq otaqlarımız da hamısı geniş və hündür tavana malikdir. Yataq otağından arxa hissəyə çıxan bir eyvan. Buyurun, gedək. Bura valideyn yataq otağıdır. Geniş, böyük bir valideyn yataq otağı. Valideyn yataq otağından da eyni. Eyni kimi. Baxın, arxa həyətə çıxış, eyvan və pilləkənlərlə təmir olunur. Və bu yataq otağının özünün daxilində olan sanitar qovşağı. Geniş böyük bir sanitar qovşağı və daxilində duş kabinası. İki hissəyə bölünür duş kabina, unitaz moydadır. Aynası və yanında dolabı. Tam ümumi giriş qapısı ilə üzbəüz yataq otaqları və yanda mərkəzdə yerləşən ümumi sanitar qovşağı. Çox geniş, böyük bir sanitar qovşağıdır. Burada təmir olunub sanitar qovşağımız. Tavan da eyni ilə otaqlar kimi. Burada belə bir dolablar yığılıb. Dəsmal yığmaq üçün şampun. Buranı həm də çamaşırxana kimi də düşünülüb. Xəttlər çəkilib, inşallah paltar yuyan maşın bura yerləşilər. Bura isə üçüncü yataq otağı. İndi isə sonda sizlərə bütün pəncərələr hamısı evin ön hissəsinə baxır. Hamısı vitraj pəncərələrdir, dəyərlisə. Çox qəşəng görünür. Qalın profillə yığılıb pəncərələrimiz. Hamısı bahalı. Bura isə qonaq otağıdır. Qonaq otağımız hamısı divarlar sədəf boyanla işlənilir. Ramkalara salınıb. Çərçivənin içərisində belə bir bura klassika kimi belə deyimdə təmir olunub qonaq otağı. İnşallah bunların tərsinə kim istəsə şəkilini, portretini nəsə asa bilər. Twistendimiz tam buradadır. Bundan əlavə olaraq burada twistend xətləri çəkilib. Kimə uyğun olar, bir bura qoyar və yaxud da ora qoyar. O özü öz zövqünə uyğun olaraq. Bunu mən həyətdə demişdim, indi də sizə deyim. Burada qonaq otağının pəncərələri var. Hansı ki açılır. Dəyərli izləyicilər, sıyrılmadır. Birbaşa çölə çıxmaq üçün. Burada da eyni ilə hovuzun yanına çıxışı bir dənə budur. Baxın, buradan qonaq otağından çıxdım hovuza. Hovuzun yanına, ümumi giriş qapısına. Birbaşa qonaq otağından. Çox sağ olun. Biz izlədiyiniz üçün, dəyərli izləyicilərim. Necə sizlərə, bilmirəm, təqdim etdimsə, siz qiymət verərsiniz. Evimiz Mərdəkanda, Makaronlu Fabrikinin küçəsində, Xəzər Marketin qarşısında yerləşir. 9 sotun içərisində ümumi yaşayış sahəsi 240 kvadratdır. Qiymət isə 495 min manatdır. Çox sağ olun, biz izlədiyiniz üçün.